Allahın adı ilə iffətli olaq, ismətli olaq. Çünki başqalarının namusuna qarşı iffətli olanın öz namusunu da Allah Taala qoruyar. O kəslər ki, öz ayıb yerlərini zinadan qoruyub saxlayarlar. İmam Əli Əleyhisselam buyurmuşdu ki, nəfslə cihad behiştin mehriyəsidir. Böyük İslam alimləri həmişə öz hərəkətlərində, öz rəftarlarında iffətə və həyaya riayət etmişlər. Hətta alimlərdən biri öz fiqh dərsini deyərkən, günahlar bəhsində, zina məsələsinə çatanda zina sözünü dərsin əvvəlində cəmi bir dəfə deyərmiş. Daha sonralar bu günahın adını çəkərkən adını demirmiş. Sadəcə böyük günah Allahın bəyənmədiyi bir iş deyərmiş. Şagirdlər ona deyərdilər ki, bəs müəllim, siz niyə bu günahın adını çəkmirsiniz? Niyə dərs içində zina sözünü dilinizə gətirmirsiniz? O da deyirdi ki, mən elə bir yerdəyəm ki, elə özümü hiss edirəm ki, hətta bu günahın adını söyləyəndə belə ürəyim sıxılır və özümü çox narahat hiss edirəm. Məni məcbur etməyin ki, mən arzucul olaraq bu günahın adını çəkim. Müqəddəs Ərdəbili adlı böyük bir alimimiz olub, Cənubi Azərbaycandan olub, həmyerlimiz olub. O günah etmədiyinə görə müqəddəs ləqəbinə layiq görülmüş. Ondan soruşurlar müasirləri ki, siz niyə günah etmirsiniz və niyə necə buna nail olmuşsunuz? Müqəddəs Ərdəbili cavab verir onlara, daha doğrusu sualla onların sualına cavab verir və soruşur ki, heç siz pislik yeyərsizmi? Onlar deyirlər ki, xeyr, pislik bizim nəzərimizdə necasətdir, murdaldır. Müqəddəs Ərdəbili deyir ki, günah da mənim gözümdə elə pislik kimi, necasət kimi görünür və mən ondan həmişə uzaq dururam. Böyük ariflərin həyatına baxanda onlar öz iffətlərini qorumaq üçün hər yola əl atmışlar. Məsələn, İbn Sirin adında bir nəfər olub, bir İslam alimi olub, yuxu yozmaları sayəsində çox böyük bir məqama gəlib çatmış adam olub. Onun cavanlığı haqqında deyirlər ki, cavanlığında çox yaraşıqlı bir şəxs olub və bir parça satan tacirin yanında şagirdliyə edilmiş. Qonşuda yaşayan bir qadının gözü ona düşür və hər vasitə ilə onu günaha çəkməyə çalışır. Və hər gün gəlib bu parça dükanına gələrmiş, İbn Sirini danışdırmağa çalışarmış, İbn Sirin isə onun məqsədini başa düşüb ondan qaçarmış. Bir gün yenə qadın həmin dükana gəlir, bəhanə gətirir, çoxlu parça alır. Və sonra deyir ki, mən bu parçanı özüm evə daşıya bilmərəm, qoy tacirin şagirdi parçaları daşımağa mənə kömək etsin. İbn Sirin parçaları götürüb qadının evinə gəlir, evə girəndə qadın qapını bağlayır və İbn Sirini günaha dəvət edir. Amma İbn Sirinin gətirdiyi sübutlar qadını qane etmir və qadın hətta onu təhdid edir ki, indi mən haray salacağam və cəmaata deyəcəyim, qonşulara deyəcəyim ki, görsən mənim namusumu təcavüz etmirsən, səni şərləyəcəyim. İbn Sirin görür ki, başqa bir çıxış yoluqdur və qadına deyir ki, mənə icazə ver, bir ayaq yoluna deyim. İbn Sirin ayaq yoluna keçir və nəcasəti bütün üstünə, üzünə, paltarına sürtüb qadının yanına qayıdır. Qadın onu bu vəziyyətdə görəndə qapını açıb onu qovlayır və İbn Sirin beləcə bu qadının şərindən xilas olur. Alimlərdən birisi deyir ki, İbn Sirin cəmi bir dirhəm verib hamama getdi və üstündəki nəcasəti təmizlədi. Amma bu dirhəm verməklə Allahın yanında böyük bir məqam qazandı və bütün İbn Sirinin əldə etdiyi nailiyyətlər məhz elə həmin o hadisəyə görə imiş.